Sənətinə görə sevdiyi adamı tərk elədi. Və ondan sonra bir daha ailə həyatı qurmadı. Yeganə qızının taleyi də öz taleyinə bənzədi. Siyasəti sevməsə də deputat olmaq istədi. Filmə çəkiləcək deyə təcili əməliyyata girdi. İki gün sonra isə vəfat elədi. Cəmi 51 il ömür yaşayan. Üzündə həmişə təbəssüm olsa da, ürəyində qəribə bir niskil və kədər daşıyan əməkdar artist Münəvvər Kələntərli. Azərbaycan tamaşaçısının xanım xatın Cahan xalası. Gülərüz, hər kəslə mehriban Münəvvər xanım. Qısa ömürlü, amma unudulmayan insan Münəvvər Kələntərli. Hər adı çəkiləndə qeyri-ixtiyari ana ya da elə xala kimi doğmacasına bağrına basmaq istədiyin gözəl aktrisamız. Allah insanı yaradanda xəsiyyəti də özü verir. Hərdən deyirlər ki, filan kəssin xəsiyyəti pisdir, qobuddur, deyirəm, onu da Allah verir. Nə deyirsiniz? Həmi gözəl həyat olub, qısa həyatda olsa, gözəl keçirib. Münəvvər Kələntərli xoşbəxtliyi ondaydı ki, bu adamın çox nurlu sifəti var idi. Baxmayaraq ki, biraz Tosqun xanımıydı, amma bu Tosqunluğun özündə bir kalorit vardı, bir səmimiyyət var idi. Zəhra, nə var? Mən heç kəsi tapa bilmədim. Tapa bilmədin? Yox, tapa bilmədim. Bəs hanı sənin oynayanın? Hanı sənin bəxtiyarın? Gələcəklər, ağa bala. Valla gələcəklər, söz veriblər. Xoşbəxtliyi ondaydı ki, həm opera solisti kimi çıxış eləyə bilirdi. Məsələn, operada Əslin oynayıb Əsli və Kərəmdə, Şahsənəmi oynayıb Zülfqar bəyin Aşıq qəribində, Şah İsmaildə Ərəb zəngini oynayıb. O vaxtda da Ərəb zəngini oynayırdı müxtəlif aktrisalar. Hər halda Həqiqət Rızayeva kimi heç biri oynaya bilməyib. Gülxar Həsənova da yaxşı oynayıb. Amma bunun da öz Ərəb zəngisi olub. Ay, belə də iş olar. Bu dəcəllərin əlindən kətdə günümüz yox idi. Şəhərə də köçmüşük, burada da rahatlıq vermirlər. Ax sizi! Deyən qoy Abdulla gəlsin, görün sizin başınıza nə oyun gətirəcək. Ax sizi! Münəvvər məşhur Kələntərlilər nəslinin nümayəndəsi idi. Onun ulu babaları İrandan Lənkərana köçmüşdü və burada Böyük Bazar deyilən meydanda həm yaşayırdılar, həm də ticarətlə məşğul olurdular. Münəvvər Səməd bəy Kələntərlinin ailədə 6-cı övladı idi. Doğmaları onu Mina deyə çağırırdı. Və nə qədər qəribə səslənsə də, Azərbaycan qadınının bir vaxtlar səhnəyə çıxmaq kimi bir dərdi olanda, Münəvvər üçün bu problem yox idi. O bu qadağaları çox rahat bir şəkildə aşa bilmişdi. Əslində, aktrisanın sonrakı taleyinə baxanda da adama elə gəlir ki, onun bəxti elə sadəcə bu məqamda gətirmişdi. Ailələri böyük olsa da 6 övladı sağ qalmışdı Səməd bəyin. Münəvvərin Cabbar adlı bir qardaşı da müharibədən geri dönməmişdi. Evin böyüyü isə qardaşı Haşim idi. Elə sonradan Münəvvərin sənətə gəlməyinin səbəbkarı da məhz qardaşı Haşim olur. Haşimin gözəl səsi vardı. O, Bakıya təhsil almağa gələrkən Münəvvəri özü ilə gətirir. Münəvvərin bəxti bu sarıdan gətirir ki, qardaşı ona səhnəyə çıxmağa həmişə dəstək olur. Münəvvər xanım anadan olub Lənkəranda.
Bakı'ya göçüp çok geç, 17-18 yaşında. Haşim o vakti uca hanendeydi, okuyanıydı. Görüp ki bu kızın da kabiliyeti var. Lenkeran'dan kız uşağı Bakı'ya, artistliğe, bu mümkün olmayan şeydi. Ama Haşim'in sözünün kabağını kesmeye olmazdı. Dedi, özüm gedirəm, özümden de aparırım, derdim. Gelen kimi bunu apardı Muskemeci'ye. Buna kulağı asladılar, bu hazır artistti. Münevver Hanım Lənkərandan Bakıya gələndə artıq 17 yaşı vardı. Deyilənlərə görə onun səsi də varmış. Elə qardaşı Haşımla birlikdə konsertlərə gedər, el nəğmələri ifa edərdi. Hətta Tarzan Qurban Pirimov, kamançı ustası Qılman Salahov və dövrün məşhur qarmon ustası Teymur Dəmirovun müşahidi ilə muğamlar doxumuşdu. Münevverin istedadını duyan bəstəkar Müslüm Məqamayev də onu opera teatrına dəvət edir. Beləcə, gənc münəvvər 1933-cü ildən səhnəyə çıxır. Deməli, Muskomediyada bu yavaş-yavaş başlayıb. Müslüm Məqamayev eşidib Muskomediyada onun səsini, deyib ki, bunu tək burada saxlamayın, onu kino studiya maraqlansın. Bunu hələm həyatı bütün qabağdadır. Səsi də belə əsli kənd qızıdır, amma xalq mahnısı kimi çox yaxşı. Musiqili komediya teatrında isə ümumiyyətlə ansambla düşən adamlar çox olur. Müxtəlif xarakterdə və s. Adətən komik aktyorlar muskomediyada sifətdən o qədər də yapışıqlı olmayıblar. Amma Münəvvər xanım o xanım-xatın sifəti ilə qəribə bunda o Elobo oyunlarına məxsus gülüşün dadı, duzu, şirəsi var idi. Danışığı da şirəli idi, ədaları da şirəli idi. Musiqili komediya teatrı 38-ci ildə yarananda onun aparıcı aktrisalarından biri məhz Münəvvər xanım olub. Onda da Münəvvər xanım nə yaşı vardı ki, hələ təxminən 25-26 yaşlarındaydı. Alaya yerə soxum səni. Canı var, zaralım bir dənə xorucu tutasan. Ölürsən elə, ölürsən. Yaxşı, Ümumiyyətlə Münəvvər xanımı tanımayan bir teatr şunasa, dünyanın harasındansa və ya teatr sevərə onun bir rolunu, elə Arşın Mallandakı obrazını göstərsən, inandırıram ki, sizi bir yarım saat, bir saat bu aktrisadan danışa bilər. Cahan xala, Arşun Malalan kinokomediyasının ən sevilən obrazlarından biri. Bu filmə çəkiləndə Münəvvərin cəmi 31 yaşı vardı. Sadəcə, necə deyərlər, ətli canlı olduğundan xala obrazını ona daha çox yaraşdırmışdılar. Yox, ay xala, bu cür evlənmək mənə əl verməz. Mən bu sayaq evlənmək istəmirəm. Mən əvvəlcə qızı gərək görəm, bəyənəm, sonralam. Boy, ay aman, ay balam, bəs sən kişi xaylağı, qızı nə təyəm görəcəksən? Xalq öz qızını sənə göstərərmi? Hansı qız buna razı olar? Münəvvər xanım, birisi ki, Arşın Mallan filmində çəkilən təxminən 34-35 yaşlarında çəkilibdir. Hətta 31 var, bir neçə yerlərdə 31 göstərilir. Əvvəldən çəkilibdir bəli, ancaq Keçir Görüş filmində isə bir qədər yaşlı qadın, ikisində də baxılır, çox gözəl baxılır, özdə qəribə baxılır. Hətta Məştubat da 50-ci illərin ortalarında çəkilib, orada da yengəni oynayır başqa koloritlə. Ay Allah mübarək eləsin, xoşbaxt olasın. Çox sağ olun, çox sağ olun. Yaxşı, yaxşı, bəxtirin qızlar, yaxşı, gedin, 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 gedin. Allah sənə xeyir versin qızım. Üş, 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 üş.
Deyilənlərə görə, əksər filmlərə öz paltarları ilə çəkilən Münəvvər xanım Arşun Malalanın birinci versiyası çəkilərkən də Lənkərandan xeyli paltar gətiribmiş. Tanıyanlar deyir ki, Münəvvər çəkisi ilə bağlı heç vaxt kompleks yaşamayıb. Bu baxımdan Cahan xala obrazını da sevə-sevə qəbul edir. Film 1946-cı ildə Moskvada ictimai baxışdan keçir. SSR-i dövlət mükafatına layiq görülür. Siz bağlaca da. Biraz. Biraz. Siz. Ha, gördün ki arvada. Arvada olmağını arvatsın özde laf ben diyenler. Deyan deyan. Ahı sen demedin ki. Kimse ve kimin adamısın. Dellal kelbenesinin külfetiyem. Belki tanıyorsun. Benim dellal mellalla işim olmaz. Ümumiyyətlə bütün çəkilişləri öz paltarlarındadır. Aktyorski paltarlar ona rahat olmurdu. Öz paltarları kəlağayı o vaxtı örpəklər belə indiki kəlağaylar kimi deyirdi. Onlar biraz samballı idilər. Bütün şəhərdə biyabır olmuşsun. Nə eləyirsən? Gülqasım dayıya zəng eləmişəm. Dayan. Deyir ki, əgər yerisə, mağaza müdürü düzəltmək olar. Ölürəm, bir istəkən çayışım sonra. Ölməzsən, ölməzsən. Tez ol, qaç. Aktyor var, gülüşə qadir olduğun hərəkətlərində və istedadı ilə göstərir. Mənim fikrimdə Münəvvər xanımın istedadı onun içində olduğu üçün çoxsa elə bilirdin, sənlə bir kənd qadını söhbət eləyir, amma duzlu qadındır, şirin qadındır. Biz hamımız doktora gəlmişik. Başıma xeyr, bu nədir? Doktor peşkəş almır, bunlar görsə bir abr olar. Ay Səriyə, sən Allah, bircə o doktora da bu uşağın canını azardan qurtar. Ay qız qazı gizlət. Yoxsa acıqlanar baxma, onda Əli dayıya xəbər vermək lazımdır, o bir çəpiş gətirir. Ay kişi, gəl, gəl, gəlmə, gəlmə. Ay kişi, doktor hədiyə qəbul eləmir, geri apar. Çox belə qayğı keş. Mən sizə deyim, mama, mənim anam da çox tez rəhmətə gedib, 48 yaşında. Mənim 8 yaşım... Mən 41-ci ildə, mama 48 yaşında rəhmətə gedim. Onda da Noruz bayramında, bilmirəm, indi bu adətlər silinib, mən çalışıram qalsın, amma onda da belə idi. Noruz bayramında, bayram axşamı uşaqları hər şey təzə giyindirirdilər. Mən bilmirdim ki, mama rəhmətə gedib, məndən gizlətmişdilər. Elə Lənkərandadır, xəstədir, balnicadadır, belə-belə. Amma bayram axşamı, o səhər ki, durduq, o, gördüm, yaqın mama gəlibdi. Ona görə ki, kravatın yanında, stulun üstündə, всё новое, да, sandali, balt, ну всё, вот и да. Оказывается, мина Biz onu heç birimizdən xala zad deməmişik. O elə mina gəlib, mina gedib. Mina. Mina hamısını bunları hazırlayıb ki, uşaq gözünü açan kimi bunu tafot görməsin də. Necə öyrəşib, elə olsun. Artıq rejissorların da diqqətində olan Cahan xala Azərbaycan filmində biri-birinin ardınca bədii filmlərə çəkilir. Rejissorlar onunla işləməkdən məmnun idilər. Çünki Münəvvərdən istədiklərini elə birinci dubldaca ala bilirdilər. Bu minvalla da Münəvvər Kələntərli artıq teatr fəaliyyətinə son qoyur və sadəcə filmlərə çəkilir. Ondan sonra Nəsibə gəldi. Nəsibə həmişə deyirdi ki, mənim aktrisa olmağım Münəvvərdir. Mənim müəllimim Münəvvər olub. Belə deyirdi. Musiqili komediya teatrının bir dövrü iki aktrisanın çiynində gedir. Nəsibə xanım Zeynalova və Münəvvər Kələntərli. Vokalda olub, Aliyyə Terequlova olub, kim olub.
Bütövlükdə təəssüflər olsun ki, onun teatr rolları qalmayıb. Onun bütün ömrü belə əzab içində keçir. Bəs o belə ərlə necə yaşayır? Neyləsin? Beş uşağı var. Nətər olsa uşaqlarının atasıdır. Uşaq məsələsi çətindir. Ancaq necə olub ki, belə verim birinə ərə gedir? Biz hamımız güman eləyirik ki, qəhrəmanlara ərə gedəcəyik. Bəs necə? Qəhrəmanlar bizdən artığını alacaq. Ay şeytan. Necə olsun? Axı şoket gəlib çıxmadı. Yaxşı, Əbülfəzi işarə ilə qoy başlasın. Bu saat. Onun səsində də çox maraqlı xüsusiyyət var idi. Məsələ, Baxtiyar filmini yadınızda salın. Ya Görüş filmində bir başqa cür oynayır. Kolxoz sədri, hikkəli, ədalı, eyni zamanda səmim adam. Ancaq başqa filmlərdə, Baxtiyarda Hüseynova bacılarından birini oynayır. O ikisinin bir yerdə duet elədikləri və sonra ağa bala biz neyniyək? Bu o qədər kaloritlidir ki, mən deyərdim ki, bəlkə də Münəvvər xanım estrada aktrisası olsaydı və Azərbaycanda estrada yaxşı inkişaf eləsəydi, onun ən aparıcı aktyorlarından biri məhz Münəvvər xanım olardı. Vallahi heç başa düşə bilmirəm ki, niyə bizim qulubumuz cəmaatın xoşuna gəlmir? Biz nə eləyə bilərik, ağa bala? Babam evlənir, Gülbadan. Baban evlənir, babam evlənir. 90 yaşında. 90 yaşında. Doğrudan evlənir. Canım üçün evlənir. Gəlin də oynayaq, çalıbəm oxuyaq. Gəlin də oynayaq, çalıbəm oxuyaq. Gəlin də oynayaq, çalıbəm oxuyaq. Kifayətdir, sağ olun. Qadın və qürur. Gözəl səslənir, deyilmi? Amma həm də əzablarla dolu bir gözəllik. Xoşbəxtlik varmı, yoxmu? Bu, ayrı bir söhbətin mövzusudur. Amma görünən budur ki, azca səadət içində yaşamaq istəyirsənsə, azca da qürurundan vaz keçməlisən. Fəqət, Münəvvər xanım heç bir damcı da olsa qürurundan vaz keçməmişdi. 25 yaşında Ənvər adlı bir nəfərlə ailə qurur. Ənvər onu ya mən, ya sənət seçimi qarşısında qoyanda Münəvvərin qüruru inciyir. O Ənvərə əlvida, sənətə, vətənhalığa mərhaba deyir. Ənvər milliyyətcə ləzgi idi. Onların bir qız övladları vardı. Amma nədənsə Ənvər Bakıda yox, Qusarda yaşamaq istəyirdi. Odur ki, Münəvvərdən də onunla Qusara bir dəfəlik köçməyi tələb edirdi. Münəvvər isə aktris olduğunu bildiyi halda ailə qurduqdan sonra Ənvərin etirazını qəbul edə bilmirdi. Və beləcə araya Əlahəzrət ayrılıq girir. Axı, buranın harası pistir, ayar var, işıq var, məktəb var, qulum da ki tikirlər. Yəqin ki, qızımıza da iş tapılar. Mən düz demirəm, qızım. Hə? Niyə danışmırsam? Dağmara! Boy! Qızım hanı? Dağmara, han arva? Məsələ aydındır. Budur, sənə deyirəm, qızımı tapmayınca gözümə görünmə. Düş arabadan. Müzik
yaxşı kişiydi. Amma qıskanırdı ki, bu səhnədədir, gec gəlir, siyomkaya gedir, başqa yerə gedir. Onun valideynləri zədi, gəlin nədir, çölə getdi nədir, dağa çıxdı nədir, belə şeylər var idi. Amma hər Bakıya gələndə gəlirdilər, bir yerdə otururdular. Münəvvər xanım qızı validə ilə birlikdə Bakıda qalmağa qərar verir. Ənvərdən sonra o bir daha ailə həyatı qurmur. İstəmədi. Dedi, tutaq ki məni istəyən var, mən getdim. Bir səfəri gələ də deyəcəklər, dağa çıxır, gecə gəlir. Münəvvər xanım çox mehriban və gülərüz qadın idi. Onu çox az hallarda qara qabaq və ya ümitsiz görmək olardı. O həmişə həyatın üzünə təbəssümlə baxırdı ki, bəlkə həyat da ona qarşılıq versin. Ancaq qəddar tali onunla yola getmirdi. Xəstəliklər sanki Münəvvər xanımın ikinci ömürgün yoldaşına dönmüşdü. Hətta buna görə o bir neçə dəfə əməliyyat da olunmuşdu. Ancaq ağlına belə gəlməzdi ki, günlərin bir günü bu əməliyyatlardan biri Münəvvər xanımın sonu olacaq. Ümumiyyətlə sizə deyirəm ki, bizim tayfa çox belə adam sevən, həmişə evimiz dolu olsun, həmişə gələn olsun, o bizi ömründə yormur. Münəvvər xanımın səsinin şirinliyi, məlahəti, çöhrəsinin yapışıqlığı və özünün daxili gülüşünün dadı, duzu, istiotu, Nəsibə xanım demişlər, hər şey yerli yerində idi. Deyirlər ki, Münəvvər xanım həkim səhv ucubatından dünyasını dəyişib. Əslində, məsələ ilə belə də olub. Belə ki, kör bağırsağındakı ağrılar aktrisaya tez-tez narahatlıq verirdi. Qarşıda isə onu yeni filmin çəkilişləri gözləyirdi. Münəvvər xanım film çəkiləcəkdi, mən rəqs edəcəyəm. Getməli idilər hansısa rayonda, haradasa, hansısa qalxozda zətdən. Bunun apendisi ağrıyırdı, deyirdi, o yanlarda məni tutar pristup, neyəyərəm? Özü, öz ayağı ilə. Getdik Liç komissiyaya, Topçubaşov oğlu ilə birgə bunu operasiya elədilər. Nə deyir, apendisit nə verirsin, nə danışırsan, apendisitə nədir, 5 dəqiqə qalıq şeydim. O vaxtı da predvyborni kampaniya idi, seçkilərə, Verxovna Sovetə. Bunun adı keçmişdi, yəni bunun namizədliyi utvürcət olmuşdu. Elə pirəcəvat edirdi ki, eləcə bu tez sağalım, o devri ayaq üstə olum. Topçubaşov operasiyanı elədi, özü, oğlu çıxanda, amma onun bir böyrəyi var idi. Bizim tayfa böyrək xəstəliyi genetik çizgidir.
bilmirəm Topçu Başov çıxanda mən dəqiq bunları nəyə danışıram. Ona görə ki, hər şey olub mənim gözümün qabağında. Anam yana ruqaq umurla. O çıxdı, operasiyadan çıxandan sonra dedi ki, əla, hər şey öz qaydasındadır. Böyrəyini də yoxlamışam. Bu deyəndə böyrəyini də yoxlamışam. Mənə belə qəribə gəldi. Amma bir söz demədim. O vaxtacan da uşa bizimkilər yığışdılar. Dedim, Aytoluk, bu bilir ki, böyrəyinə də baxmışam. Axı, böyrək harada, kör bağırsaq sağda, onun da sol. Aytoluk dedi, belə şeylər deyirlər də. Yəni, slavu boğu yaxşı qutardı. Amma həkim səhvə yol verir. Üstəgəl, aktrisanın böyrəyi də zədələnir. Və əməliyyatdan 2 gün sonra Münəvvər xanım dünyasını dəyişir. Aktrisanın cəmi 51 yaşı vardı. Yaxşı qutardı, operasiyadan sonra 2 gün yaxşı idi. Üçüncü gün bu başladı sayıqlamağa. Biz də validə ilə ya mən gecə qalırdım, o səhər məni dəyişirdi, ya belə. Deməli, validə gedəndən sonra bu belə ki, mən tez zəng elədim, cəmaatı yığdım başıma ki, nəsə düzgün getmir. Sonra əlimi vurdum onun əlinə, ayağına, gördüm buz kimidir bu. Qaçdım, bunlar da getmirlər, topçu başlılar da oturublar kabinətdə. Qaçdım ki, profesor, bir gəlin palataya, mənə elə gəlin davleniyasını ölçün, gəlin görün nədir, vəziyyət yaxşı dögür. Qayıt mənə deyilən ki, bilirəm. Deyilə bilirsiniz, onda burada niyə oturmuşsunuz? Biraz nəsə iğnə vurdular, bir balaca davleniyası qalxdı. Ümumiyyətlə uşa gedirdi. Görsənirdi, hiss olunurdu ki, bu insan gedir. Bu mağamda dedi ki, qəzəti bugün gətirmişsən. Yəni, çıxıb adı orada ya, yox. Dənə qəzət götürdüm, bilmirəm hansı, başım da orada itirmişəm. Hə, dedim, bu da bax, bax, oxuyum, oxuyum. Bu adım var, keçib. Belə qoydum qəzəti bir qırağa, uca hamısı tökülüşdü, həkimlər, zatlar. Elə həmin günü dünyasını dəyişdi, uca bilinirdi, uca görükürdü. Əslində, hər kəs öz taleyini yaşayır. Bu dəqiqdir. Amma bəzən acı təkrarlar da olur həyatımızda. Mina xanımın yeganə qız övladı validənin də ailə həyatı kədərli bitir. Belə ki, şəkər xəstəliyindən əziyyət çəkən validə ailə qursa da, ilk övladı şəkərin yüksəkliyi səbəbindən doğulan kimi vəfat edir. İçində hər zaman bir narahatlıq yaşayan validə, təkrar övladı olarsa, o da tələf olacaq qorxusu ilə həyat yoldaşından ayrılır. Və bir daha ailə həyatı qurmur. 50 yaşında şəkər xəstəliyindən vəfat edir və anasının yanında dəfn olunur. Çox təəssüflər olsun ki, bu cürə aktrisa çox cavan yaşında dünyasını dəyişib, təxminən 50 yaşın təcrübəsi tamam olmuşdu. Amma bununla bərabər təəssüflər olsun ki, biz onun teatrdakı gözəl rollarını görə bilməmişik. Halbuki turnada, qızıl axtaranlarda, gözün aydında, toy kimindir, 50 yaşında cavan, evlikən subay, hamısında iştirak edib, hamısında da əsas ifaçı kimi. Münəvvər xanım
aza qanı olmağı bacaranlardan idi. O sadəcə huzur içində yaşamaq və xoşbəxt olmaq istəyirdi. Huzur və xoşbəxtlik. Məncə o bunu bacardı da. Ancaq təəssüf ki, Tanrı ona cəmi 51 il ömür rəva bildi. Fəqət ömrün sonunda belə o, az da olsa yaşadım, çox da olsa yaşadım deyə bilənlərdən oldu.